inanmıyorum ki bundan sonra ailem olsun. Huraman Elizade indiyene kadar eşitmediğiniz itirafları edecek. Olabilir. Olabilir ki aile qurmamamın səbəbi. Mən belə deyirəm, qoy bir real bir sözü deyim də. Ki mənim qapımda elçilər durub, ay falan kəslər. Yox, belə bir şey yoxdur. Mənim bir yaş həddim var idi ki, hə, bəli, gəlirdilər, gedirdilər, anam vermirdi, belə olurdu, heyl olurdu. Amma indi düşünürəm ki, işmədiyəsə ailə də qurmayacağım. İnanmıram ki, bundan sonra ailəm olsun. Ailə qurmaq, ana olmaq istəyi onun ürəyində qalan arzusu olsa da, əslində bir uşaq evinə gedəndə mən indiyə qədər yadımdadır, bir balaca qız idi orada 4 yaşında. Mən ona dedim ki, gəl səni burdan götürəcəm. Sonra düşündüm ki, nə bilim nə dərəcədə düzgündür. Bilmirəm. Mən hər zaman indiki bu ağlımda fikirləşirəm ki, hətta bacının uşağı belə bacının uşağıdır. Elə söhbət ailə qurmaqdan düşmüşdü ki, bir müddət öncə Xuraman Əlizadənin nişanlandığı xəbərinin yayılmasını xatırladıq. O, mən xəstəxanada yatmışdım. Nazilə xanım səfərli gəlmişdi, sağ olsun yanıma. Orada mənim tanışlarım vardı. Soruşdu, siz kimsiz? Dedi ki, nişanlısıyam. Nazilə xanım da sevindiyindən Instagram səhifəsində paylaşdı şəkli. Yəni, nişanlansaydım, sevinə-sevinə deyərdim ki, nişanlanmışam. Amma bu bir zarafat idi. Nazilə xanım da buna inanıb. Nişanlanması xəbəri yalan çıxsa da, aktrisamızın həyatında özəl birisi var. Həyatımda, valla, indi yalandan nə deyim, hərdən insan sevir də kimisə, amma bilmirəm, ciddi olarsa bəlkə də çıxar. Bilmirəm, nə deyim bu suala cavab, qoy sual qalsın da, belə qalsın sual. Əsil qonaqpərvərliyini sübut edən Xuraman bizim üçün həm dadlı yemək hazırladı, həm də maraqlı müsahib oldu. Yeni ev almasına baxmayaraq, aktrisamız hələ də valideynləri ilə yaşamağa üstünlük verir. Düz deyə, indi elə bir zamanədir ki, ola bilər, sizin sözünüzə gətirəmi, deyirsiniz, subaysız, sabah ailə qurarsınız, oğlan da gələr burada yaşayar. Əslində elə bir şeylərdə normal baxıram. İstərdim ki, ailə quracaqamsa, əgər onun öz evi olsun. Burada olmaq olsun, başqa evdə olsun, amma öz evi olmağı daha gözəldir, məncə. Çünki istər-istəməz xanımda ağalıq olur. İstərsiniz. Belə səmimi söhbəti ilə onların qarşısında bu cür qonaqpərvərlik göstərdiyinə görə biz də aktrisamıza minnətdarlıq.